Kəpəz Neftçi qarşılaşması, yanaşmamız əslində aşağı-yuxarı eyni idi. Yəni Kəpəzin mövcud durumu ilə kuboka köklənməsi tamam başqa, çempionata yanaşması tamam başqa. Biz bunu çempionat maçında da gördük. Evet. Yəni 25-ci turda da gördük ki, doğrudan da fərqli-fərqli yarışlardı və komandanın heyəti, büdcə demirəm, artıq büdcəni qoyuram bir kənara. Mövsümün sonuna doğru yaxınlaşırıq. 3-cü dövrədir. Mövcud vəziyyəti, durumu, sərəncamında olan futbolçuların mövsümün sonuna qədər nə dərəcədə dartması futbol dili ilə desək. Yəni zədəllərin də ola bilər ehtimal. Gücünü balanslı şəkildə bölüşdürmək. Azər Bağırov və klub rəhbərliyi mən əminəm ki, kubok maçına yanaşarkən bax bunları nəzərə almışdı, düşünmüşdü. 100%. İndiki vəziyyətdə də Neftçi üzərində mövsüm ərzində ikinci dəfə qalibiyyət 6 xal Neftçidən götürmək, Neftçi adına rüsvayçılıqdırsa, biabırçılıqdırsa, Kəpəz adına ancaq əhsən alqış düşür. Bəli. Doğrudan da yəni bu cür heyətinlə, bu cür çempionatda o baş verən o hadisələrdən sonra bu cür durumla sən evdə oynayırsan və Neftçi kimi komandanın hansı ki kubokda səni mərhələdə adlayıb. Öz aralarında neçəncə oyunlar oldu İsmail Bu mövsümdə İki dənə kubok öz aralarında oldu. deməli İki 2 dənə kubok dördüncü idi. məğlubiyyət Bir idi. Neftçi 2-1 hesablı qələbə qazanmışdı evdə. Neftçi Arenada. Okey. Bu ümumilikdə 5-ci oyun idi mövsümdə. Ay sağ ol. 5-ci oyundu. 5-ci Çempionat oyununda Kəpəz bir dəfə 4-2 udub. Düz 4-3, 4-3. 4-3. Okey. Bu növbəti 1-0 qələbə 1-0. Neftçi Arenada 2-1 Neftçi qalib gəlmişdi. 3 dənə oyunu nəzərə alanda Kəpəz komandası Bəli. Neftçini məsəl üçün 2 dəfə məğlub edib, Bəli. bir dəfə məğlub olub. Və kubok oyununda da 2 dənə oynayırsansa, sən eyni komandaya o qədər öyrəşirsən ki, yəni bir oyunda hansındasa səhvlər buraxırsan və o səhvləri o birisi oyunda məsələn çalışırsan ki, təzədən yenə təkrarlamayasan. O birisi oyunda, kubokda və belə yəni özlərini komandalar bir-birini elə tanıyır ki, oyundan qabaq artıq bəlli olur ki, hansı stildə oynayacaq, hücum oynayacaq, müdafiədən oynayacaq, neyəcək. Yəni mən belə fikirləşirəm ki, hardasa bəlkə də Neftçi komandası bilirdi ki, hiss eləyirdi ki, bax Kəpəz beləsinə bunlara boy verəcək, belə mübarizə aparacaq meydançada son hakimin fitinə qədər. Gözləyirlər bunu. Deyim hardasa biraz arxayınçılığı var idi Neftçinin ki, kubokda keçmişik, onsuz da bəllidir, tanıyırıq, heyəti də kəsatdır. Maddi tərəfdən məsələn, onlardan maddiyyət baxımından məsələn aşağı. Amma maddiyyət meydançaya sən çıxırsansa oyna. Orada müasir futbolda artıq pul rol oynamır qardaş. Meydanda adlar rol oynamır. Meydanda mübarizə rol oynayır. Ay sağ ol. Çünki hava İstəmək, qaçmaq, mübarizə aparmaq, döyüşmək, vuruşmaq, savaşmaq, meydanın hər qarışı uğrunda və məsuliyyətli şəkildə sən oyuna çıxmalısan. Sən dərk eləməlisən hansı klubun formasını geyinirsən, bu klub nədir? Söhbət elə odur ki, məni də o vaxt mən özüm də oynayan vaxtda bizim məşqçilərimiz də hamısı deyirdi ki, əgər siz görürük ki, faktiki olaraq bizim ustalıq səviyyəmiz futbolçular baxımından, ustalıq səviyyəsi əgər o birisi komandadan aşağıdırsa, rəqibindən aşağıdırsa, sən meydansada çıxıb o ustalıq səviyyəsini bərabərləşdirmək sənə bir balaca kömək eləyə bilər hardasa 30% hava şəraiti. Qar olar, leysan olar, nə bilim nə. Amma o birisi komanda şərait də hər iki tərəf üçün eynidir. Ay sağ ol. Yəni hardasa 30% sənə hava şəraiti kömək eləyəcəksə, 70% meydançada sən ustalıq səviyyəsini bərabərləşdirməkdən ötürü. Qardaş, sən rəqib komandadan daha çox istəkli olmalısan. Daha çox gözün yanmalıdır qalibiyyət üçün. Əgər 10 kilometr o qaçırsa 11 kilometr sən qaçırsan. Rəqib səni allanıb gedəcəksə qardaş, dalınca düşməlisən, nə bilim imkan verməməlisən və meydançada həmin o mübariz xarakterinə görə və 10%, 15%, 20, maksimum 30% də burada qalır məşqçilərin müdaxilələri. Ay sağ ol, söhbət odur. Planları. Məşqçinin də özünün rolu ən birinci növbədədir ki, sən nə cür taktikada oynadacaqsan. Rəqibi də tanıyırsan, neçə dəfə oynamısan, qarşılaşmısan. Hamı özünü Samir Abbasov deyir ki, səhvlərdən nəticə çıxaracağıq. Səhvlərimiz oldu növbəti oyunlarda. Nəticə çıxaracağıq. Qardaş, mövsüm qurtarır artıq. Söhbət indi qurtarır, amma neynəsin qardaş? Komanda əvvəlki vaxtına baxanda da indi Samir mənim də gələndən əziyyət çəkir. Neçə dənə yerə, neçə frontda yəni vuruşur. Bilmir, komandasını düzəltsin. Nə qədər bax, Neftçi 27 xalla 6-cıdır. 3-cü yerdən artıq 19 xal daladı. Bu deməkdir ki, sən artıq çempionatda turniir cədvəli baxımından Avrokuboklardan ümidini demək olar ki, üzmüsən.
11 oyun qalır da qardaş. Sən amma oyunlara sən deyəsən ki, fikirləşəsən ki, hə, biz ancaq Yenə də riyazi cəhətdən şanslar var ha, amma yəni bu oyunla, bu belə deyək, stabil çıxışla, nəticələrlə qeyri-stabil, amma bundan qabaqki oyunlara da indi sən bax da İsmail. Ondan Baxıram. qabaqki oyunlarda ən azından gör. baxıram, onu da dəyərləndirmişik, onu da haqqına demişik. Sağ ol. Amma yəni Neftçi görünən odur ki, mövsümün axırına kimi eyni tempdə yüksələn formada getməyəcək. İndi hal-hazırda kardioqramma, ürək kardioqramması kimi. Aşağı yuxarı, aşağı yuxarı, aşağı Lazımdır yuxarı. məsələn stabil düz getsin. Onun üçün də yəni yenə deyirəm, baş məşqçi valla can atır. Mən indi futbolçularından da danışıram. Samir müəllimin özündə tanıyıram, həm futbolçu vaxtından, həm məşqçi vaxtından. Yəni adam əziyyət çəkir və istəyir ki, komandası da oradan da yaxşı olsun. Kim istəməz?